Asan xidmət mərkəzlərinin müasir texnoloji avadanlıqlarla təchiz edilən iri həcimli xüsusi səyyar avtobusları bu dəfə Ağcabədidə olub. Xidmətdən Ağcabədi və Ağdam rayonlarının sakinləri yaralana biləcəklər. Səyyar şəkildə göstərilən xidmətlərin notariat fəaliyyəti, şəxsiyyət vəsiqələrinin verilməsi və dəyişdirilməsi, eləcə də sürücülük vəsiqələrinin dəyişdirilməsi, torpaq kadastrı barədə araşlarının verilməsi və əmək pensiyalarının təyin edilməsi aiddir. Qeyd edək ki, Ağcabədidə səyyar xidmətlər sentyabrın 2-sinə də davam edəcək. Bugünkü artıq xidmətlərdən istifadə edən vətəndaşlar da bilavasitə öz nümunələrində bu xidmətlərin nə dərəcədə rahat, asan olması və bu innovasiyanın nə dərəcədə mütərəqqiliyini şahidi olmuşlar və heç şübhəm də yoxdur ki, qalan günlər ərzində də bu mütəşəkkil qaydada davam edəcək. Bugünkü gündə gəldik, sürücülük vəsiqəsini dəyişdirildi. 18 manat 20 köpük rüsum pulu olmaq şərtilə tez vaxt vaxt müddətində, yəni başqa bir vaxt sərf olmadan vəsiqə dəyişildi. Çox gözəl xidmət olundu.